Təkrarın hər birinizi salamlayıram. Biz iş formalarından sonra baxırıq iş üsullarının testlərinə. Birinci testimizdə bizdən klasteri tamamlamaq tələb olunur və klaster BBÖ ilə bağlıdır. BBÖ üsulundan istifadə etməyən şagirdə verdiyi faydalara aiddir. Görürük sağ tərəfdə iki fayda, müstəqil düşüncə, bacarığı formalaşır, şagirdlər mövzu ilə bağlı maraqlarını üzə çıxarmış olurlar və biz də klasteri bu ardıcılıqla davam etdirib BBÖ-yə aid olan və şagirddə formalaşdırdığı digər bir bacarığı tapmalıyıq. A variantı əvvəlki biliklə yeni bilik arasında əlaqə qurmaq bacarığı formalaşır. Bəli, köhnə biliklə yeni biliyin əlaqələndirilməsi BBÖ-nün inkişaf etdirdiyi bacarıqlardan biridir. Amma BBÖ-də nə problem həll etmə var, nə tətbiq etmə var, nə yaradıcılıq var. Söz ehtiyatı məqsədi ilə, daha doğrusu söz ehtiyatını artırmaq məqsədi ilə istifadə olunan isə bizim Fryer modeli iş üsulumuzdur. 2. İkidə sual işarəsi ortadadır. Bu o deməkdir ki, həm sinektika, həm qərarlar ağacının hər ikisinin ortaq cəhətini biz yazmalıyıq. Hər ikisinə uyğun gələn cəhəti biz tapıb yazmalıyıq. Burada şagirdlərdə fikrin lakonik şəkildə ifadə edilməsi var. Bu bizim sinkfeyndir. Heç birinə aid deyil. Əməkdaşlıq bacarığı, bəli, sinektikada da axı iki qrupa bölünürlər, problemi bu şəkildə həll edirlər. Əməkdaşlıq var, qərarlar ağacında da, bəli, əməkdaşlıq var. İkisinə də aiddir B variantı. İmitasiya etmək, bir şey təqlid etmək, bu heç birinə aid deyil. Bir şey təqlid etmək, imitasiya etmək simulyasiya rolu oyunda var idi. Problem həll etmə bacarığını inkişaf etdirmək, ikisində də bəli, problem sonuçda, nəticədə həll olunmuş olur. B və D bunların ortaq cəhətidir. 3. Sual şərisinin yerinə hansı variantdakı cavab uyğun gəlir? Cisim və hadisələrin xüsusiyyətlərini sadalamaq. Harda xüsusiyyət sadalamaq görürsünüzsə, ağlınıza ancaq bir dənə üsul gəlsin. O da aksiom. Bəli, aksiom dinləmək, anlama bacarığını da inkişaf etdirir. Köhnə biliklərdən istifadə eləmək bacarığını da, bax demir, köhnə biliklə yeni biliyi əlaqələndir. Köhnə biliklindən istifadə eləyir də və istifadə eləməsi o xüsusiyyəti necə söyləsin? Köhnə biliyi başımda var, indi ondan istifadə eləyir, xüsusiyyətlər söyləyir. Bəli, bu olur bizim aksiyon iş üsulu. Dördüncü testimiz. Dörddə deyir, cədvələ əsasən uyğunluğu müəyyənləşdirin. Təklif olunan həll yolunun müsbət və mənfi tərəfləri qeyd olunur. Ən səmərəli yol seçilir. Bəli, bu qərarlar ağacıdır. Bu üsul fərdi şəkildə tətbiq olunur. Fərdi şəkildə tətbiq olunan sinektika deyil. Sinektikada, çünki iki qrupa bölünürlər, qrup şəklində həyata keçirirlər. Fərdi sinkfeyində var, fərdi Fryer modelində var. Çətin vəziyyətdə qərar qəbul etmək bacarığı formalaşdırır. Bu, BBÖ deyil. Bu, elə qərarlar ağacıdır. Bu da yanlışdır, yəni. Yanlışları minus qoyaq. Refleksiya etmək üçün əlverişli, bəli, çıxış biletidir, 3-2-1-dir, cümlə köküdür, bu da doğrudur. Doğruda doğru 1, yanlışda yanlış 3, cavabımız B variantı 1-3-5. Sual işarəsinin yerinə yazıla biləcək ifadəni müəyyənləşdirməliyik. Bircə öyrənməni təmin edir, yoldaş qiymətləndirməsini təmin edir, sinifdəki bütün şagirdləri aktiv saxlayır. Bunların hamısı karusel iş üsuluna aiddir. 6. Klasteri tamamlayın. Anlayışın çıxarılması. Müstəqil şəkildə anlayış çıxarmaq var burada. Assosiasiya yaratmaq var burada. Bax, anlayışın çıxarılmasında bir neçə dənə, 4 dənə, 5 dənə ifadəni görürük. Onların ortaq cəhətindən birləşdiririk. Onların ortaq cəhətini bir anlayış çıxardırıq. Bir ortaya nəticə çıxartmış oluruq. Bəli, bizə verilənlərdən nəticə çıxarmaq, qruplaşmaq var anlayışın çıxarılmasında. Şagirdlərdə sual formalaşdırmaq bacarığını inkişaf etdirən bu 3-2-1-dir. Problem həll etmə qabiliyyətini formalaşdırmaq. Problem həll etmə, yəni bir çoxunda var. Sinektikada da var, qərarlar ağacında da var. Fikri əsaslandırmaq, müzakirə xəritəsində var, debatda var. Qərar qəbul etmək, bacarığı inkişaf etdirmək, bu da yenə bir neçə üsulda özünü göstərir. Amma anlayışın çıxarılması A variantıdır. 7. Cədvələ əsasən uyğunluğu müəyyən edin.
İnteraktiv təlim üsulları şagirdlərdə problem həll etmə, tənqidi düşüncə bacarığını inkişaf etdirir, düzdür. İnteraktiv təlimdə dərsin gedişi müəllimin yox, şagirdin nəzarətində olmalıdır. Əgər müəllimin nəzarətində olsa, bu avtoritar üsul hesab olunar, müəllim mərkəzli model hesab olunar. 3. İnteraktiv təlim şagirdin, digər şagirdlər də müəllimlə əməkdaşlığına əsaslanır, bu düzdür. İnteraktiv təlimdə informasiya mənbəyi təkcə müəllim olmur, xeyr. Burada şagird özü də informasiyanı qəbul edən tərəfə çevrilə bilər. Doğruda doğru 1, yanlışda yanlış 4, cavab C variantı. 1-4. 8. Ellervin diaqramına əsasən sual işarəsinin yerinə nə yazılmalıdır? Burada bir böylə klasterin ortaq cəhəti bizdən istənilir. Hər ikisinə aid olan cəhət bizdən istənilir. Yaradıcı düşüncə aktivləşdirmək bunların heç birində yoxdur. Anlayışlar, ideyalar arasındakı əlaqəni müəyyənləşdirmək bu anlayışın çıxarılmasında var, bir neçə üsulda var, amma bir böldə klasterdə yoxdur. Klasterdə bir dənə hər hansısa bir sözü, anlayışı ortada yazırıq, buna uyğun ipucuları gətirir şagirdlər. Şagirdlərdə əməkdaşlıq bacarığı heç biri formalaşdırmır, çünki yəni qrup işi filan burada nəzərə alınmır. Problem həll etmə bacarığı formalaşdırmaq, bu da yəni problem həll etmə yoxdur. Mövzu ilə bağlı diaqnostik qiymətləndirmə aparmağa bəli, klaster köməkdir. BİBÖ-də həm diaqnostik, həm formativ qiymətləndirmədə istifadə oluna bilər. Nəticədə diaqnostik ikisi də diaqnostiki apara bilir yəni. 9. İş üsullarından biridir. Böyük mətnin qısa zaman ərzində bir dəqiqə getdi. Böyük mətnin qısa zaman ərzində şagirdlərin mənimsəmələrini təmin edir. Böyük mətni qısa zaman ərzində mənimsədən ziqzaqdır, ziqzaqı iş üsuludur. Biz də ziqzaqa aid olan variantı tapmalıyıq. Bu üsulda şagirdlər mövqelərini arqumentlə əsaslandırır. Bu debatdır. Xəyali situasiya yaradılaraq mövzunun daha da dərindən öyrədilməsini təmin edir. Simulyasiya rollu oyun. Şagirdlərdə dinləyib anlama, oxuyub anlama kimi bacarıq inkişaf edir. Bəli, ziqzaqda dinləyib anlama, oxuyub anlama var. Prosesdə bir-birlərinin cavab və fərziyyələrini dinləyirlər. Bir neçə üsulda bu var. Müəllimin diaqnostik qiymətləndirmə keçirməsi üçün əlverişli üsulu isə klasterdən bizim BİBÖ üsulumuzdur. Cavab ziqzaqa aid C variantı. 10-cu sual. Geri cədvələ səsən uyğunluğu müəyyənləşdirin. Biz də doğruda doğruları, yanlışda yanlışları götürməliyik. Akvarium üsulunda şagirdlər xarici daxili qrupa bölünür, düzdür. 3-2-1 üsulundan motivasiya üçün yox, refleksiya üçün istifadə etmiyorlar, səhvdir. Debat iş üsulu şagirdlərin yaradıcı yox, tənqidi təfəkkürünü inkişaf etdirir, səhvdir. Beyin həmləsi iş üsulunu həm qrupla, həm fərdi şəkildə aparmaq olar, düzdür. Doğruda doğru 1, yanlışda yanlış 3, cavab E variantı. 11. Ellervin diaqramına əsasən hər ikisinin ortaq cəhətini biz götürməliyik. Həm proqnozlaşdırmanın, həm cisim hadisəyə müxtəlif nöqtəyi nəzərdən baxılmasının. Ortaq cəhət odur ki, proqnozlaşdırmada da yaradıcı təfəkkür inkişaf etdirilir. Cisim hadisəyə müxtəlif nöqtəyi nəzərdən baxmaqda da yaradıcı təfəkkür inkişaf etmiş olur. Bəli, şagirdlərə daha çox yaradıcı təfəkkürü inkişaf etdirmək üçün bu üsullardan istifadə olunur. 12. Cədvələ səsən uyğunluğu müəyyənləşdirməliyik burada da. Sinkfein iş üsulunda az sözlə əsas fikri ifadə edə bilmək bacarığı olur, düzdür, Sinkfeindədir. Proqnozlaşdırma iş üsulunda şagirdlərdə dinləyib anlama bacarığı inkişaf edir, xeyr. Proqnozlaşdırmada dinləyib anlama yoxdur. Dinləyib anlama əsasən qrupla olan işlərdə, kollektivlə olan işlərdə olur. Proqnozlaşdırma isə belə üsul deyil. Üçüncünü oxuyaq. Karusel formativ qiymətləndirmə keçirmək üçün əlverişli üsuldur. Karusel formativi bəli, həyata keçirə bilərik. Ümumiyyətlə, iş üsullarını, yəni bizim gündəlik tətbiq edirik və onunla ölçülürsə, bu avtomatik bizim formativ, yəni gündəlik qiymətləndirmə üsulumuza çevrilə bilər.
Sinkfein qısa zaman ərzində iri həcmli mətnin məzmununu təmin edir. Bu yanlışdır, çünki qısa zaman ərzində iri həcmli mətni mənimsədən zigzagdır, sinkfein deyil. Doğru da doğru 1, yanlış da yanlış 4. Cavab olacaq D variantı 1-4. 13. 13-də bizə təqdim olunub ki, sualın yerinə nə yazılmalıdır? Yəni, burada elə bu özü anlayışın çıxarılması üsulu hesab olunur. Bax, bu test. Bizə verilənlər arasında ortaq cəhəti tapmalıyıq və bir sözlə ifadə etməliyik. Ancaq qrupla keçirilir. Bircə öyrənməni yoldaş qiymətləndirməsini təmin edir. Bütün şagirdləri aktiv saxlayıb dərsə cəlb edir. Şagirdlərdə fərdi məsuliyyət bölüşdürülməsinə xidmət edilməlidirlər. Bu karusel iş üsulumuzdur. Karusel. 14. Klasteri tamamlamaq lazımdır. Klaster sinektika ilə bağlıdır. Müxtəlif cinsli elementlərin birləşdirilməsi deməkdir. Şagirdlərin düşünmə fəaliyyətini qrup şəklində aktivləşdirir. Biz də yenə də sinektika ilə bağlı olan cavabı tapmalıyıq. Deməli, sinektika ilə bağlı olan cavab, baxaq, şagirdlərdə tənqidi və yaradıcı təfəkkürün inkişafına yönəlib. Bax, həll yolu irəli sürmək yaradıcılıqdır. Bu, irəli sürən tərəf axırda özü seçir həll yolunu qarşı tərəfin yollarından. Yəni, onları bir dəyərləndirib birini götürür. Bax, burada da tənqidi təfəkkür inkişaf edir. Yəni, həm tənqidi, həm yaradıcı təfəkkürün inkişafı var burada. Anlama bacarığını yoxlamaq yoxdur. Əşya hadisə anlayışı müqayisə etmək, oxşar fərqli cəhətini müəyyənləşdirmək. Bu Venn diaqramıdır. Qeyd götürmək qabiliyyəti şagirdlərdə formalaşdırmaz. Xeyr, qeyd götürmək yoxdur burada. Müxtəlif nöqteyi nəzərdən yanaşma da elə cisim hadisəyə müxtəlif nöqteyi nəzərdən yanaşma iş üsuluna aiddir. 15. Sual şərisinin yerinə uyğun gələn cavabı müəyyənləşdirək. Problem həll etmə bacarığı formalaşdırır. Problemi irəli sürən, problemin həlli yollarını təklif edən iki qrup, elə bu sinektikadır müxtəlif cinsli elementlərin birləşməsi. 16. Müəllim bircə öyrənməni yoldaş qiymətləndirməsini təmin etmək, sinifdəki bütün şagirdləri aktiv saxlamaq, dərsə cəlb etmək istəyir. Müəllimlər, bu ancaq və ancaq karuselə aid olan ifadədir. Artıq üçüncü dəfə də çıxır qarşımıza. 17. Uyğunluğu müəyyən edək. Müəllim şagirdlərin öyrəndikləri arasında nə dərəcədə düzgün əlaqə yarada bilib-bilmədiklərini və bəzən keçinənlərin anlama dərəcəsini yoxlamaq istəyir. Bunun üçün o bir neçə sözü yazır, onların ümumi cəhətini soruşur. Şagird bu əlamət, bu xüsusiyyətlər arasında ortaq nöqtəni tapıb bir sözlə ifadə edir. Bəli, ortaq nöqtəni tapır, anlaşı çıxardır, nəticəni çıxardır. Anlaşın çıxarılmasıdır bu. Uyğunluğu müəyyən edək. Anlaşın çıxarılması verilib, debat verilib, 3-2-1 simulyasiya verilib. Şagirdlər yanaşmalarını argument gətirərək əsaslandırmalıdırlar. Bu, təbii ki, debatdır. Məlumatlar arasında əlaqə quraraq cavabın tapılmasını təmin edir. Əlaqə qurub cavabın tapılmasını təmin edən ortaq nöqtənin tapılarda anlaşın çıxarılmasıdır 1-1. Şagird xəyali bir situasiyanı canlandırır. Xəyali situasiyanı canlandırmaq, bəli, simulyasiyadır. Refleks etmək üçün əlverişli hesab olunan üsulumuz isə bu 3-2-1 üsuludur ki, refleksiyada da siz bunu keçmirsiniz. Bu da D. Deməli, 1B2A, 3D4C. Cavabımız C variantı. 19. Qərarlar ağacı iş üsuluna aiddir. Təklif olunan həll yolunun müsbət tərəflərinin mənfi tərəflərindən çox olmasını tələb edir. Qruplar şəklində problem həll etmə bacarığını inkişaf etdirir. Bu, bəli, qərarlar ağacına aiddir. Müsbət mənfi tərəfə əsasən təhlil edib, daha səmərəli bir həll yolunu seçə bilirlər. Əşya hadisə anlayışları müqayisə edib oxşar fərqli cəhətlərini müəyyənləşdirməyə imkan verən Venn diaqramıdır. Öz mövqelərini argumentlə müdafiə etmək debata aiddir. Qısa şəkildə mövzunun əsas ifadəsini, daha doğrusu əsas ideyasını ifadə etmək Sinkfeinə aiddir. Sürətli düşünüb assosiasiya yaratmaq isə auksiyona aid hesab olunur. 20.
Bir böyük üsulundan istifadə etməyin şagirdə verdiyi faydalara aid deyil. Baxaq. Müstəqil düşüncə bacarığı bəli formalaşır. Əvvəlki və köhnə və yeni bilik arasında əlaqə yaradılır. Maraqları üzə çıxır, refleksiya edirlər. Amma BİBÖ-də problem həll etməyə yoxdur. Müəllim bütün sinifə sağlamlığımızı necə qoruya bilərik sualı ilə müraciət edib şagirdlərin fikrini öyrənmək istəyir. Müəllim daha çox ideya ala bilmək üçün şagirdlərdən aktiv olmalarını, kiminsə fikrini mühakimə etməmələrini tapşırır. Baxın, bütün ağıllarına gələn ideyaları, kreativ fikirləri ortaya atacaqlar və bunlar qiymətləndirilmir. Hamısına bir həll yolu kimi baxılır. Bu beyin həmləsidir. Verilmiş üsullardan hansı şagirdlərin fərdi şəkildə edə biləcəyi strategiyadır? Fərdi edilə bilən Sinkfeindir. Fryer də fərdidir. Debatın keçirilməsi Bloom taksonomiyasının daha çox hansı mərhələsinə uyğun gəlir? Bax, debat təbii ki, orada arqumentlərlə əsaslandırırlar. Bu, dəyərləndirmək mərhələsində hərə öz mövqeyini müdafiə edir. Aşağıdakılardan hansı beyin həmləsi üsuluna aiddir? Baxaq. Yaradıcı ideyaları bir araya gətirib, bölüşülməsi baxımından faydalıdır. Bu, elə beyin həmləsidir. Bildikləri arasında nə dərəcədə düzgün əlaqə yarada bilib-bilmədiyini yoxlamaq bu, anlayışın çıxarılması üsuludur. Refleksiya etmək üçün istifadə olunan effektiv üsul 3-2-1-dir. Qruplara bölünmüş şagirdlər öz mövqeyini arqumentlə müdafiə edirlərsə, bu debatda xəyali situasiyanı canlandırıb, dərindən öyrənmədə simulyasiyaya aiddir. 25. BİBÖ üsuluna aiddir. Mövcud biliklərlə yeni bilik arasında əlaqə yaratmaq imkanı verir bəli. Bu BİBÖ-də daxili xarici qruplar akvariumda şəxsi konseptual anlayış müzakirə xəritəsidir. Mətnin sonrası ilə bağlı fikir bildirməsini tələb edən, onların təxəyyülünü işə salan proqnozlaşdırmadır. Sonuncu variantda da yazılmışdır. Bu üsulda qruplara bölünmüş şagirdlər öz mövqeyini müdafiə edir. Arqumentlə bu da debatdır. Baxaq 26-ya. Klasterdir iş üsuluna aid olanı seçin, götürün. Böyük mətnin qısa zaman müddətində mənimsədən zigzagdır. Qrup şəklində problem həll etmə sinektikadır. Problemli situasiya verilir. Vəziyyətdən çıxmaq üçün düşünmələri tələb olunur. Bu sağ qalma senarisidir. Mövzu haqqında olan bilikləri aktivləşdirmək üçün istifadə olunur. Bu bizim klasterdir. Şagirdlərdə qısa şəkildə mövzunun əsas ideyasını üzr istəyən bizdən elə klaster istənilirdi də. Klaster istənilirdi, bu D variantı çıxa-çıxa gedirik. Şagirdlərdə qısa şəkildə mövzunun əsas ideyasını ifadə etmək bu Sinkfeindir, Sinkfein. 27. Anlayışın çıxarılması üsuluna aid olanları tapmalıyıq. Aid olanı daha doğrusu tapmalıyıq. Bildikləri arasında nə dərəcədə düzgün əlaqə yarada bilib bilmədiklərini yoxlamaq üçün istifadə olunur. Bəli, bu anlayışın çıxarılmasıdır. B variantı simulyasiyadır. C variantı Venn diaqramıdır. D variantı beyin həmləsidir. E variantı deməli debatdır. 28. 3-2-1 iş üsuluna aiddir. Baxaq. 3-2-1 iş üsulu bilirsiniz də refleksiya üsuludur. Yaradıcı ideyanı bir araya gətirən beyin həmləsidir. B variantı müsbət mənfi tərəf təhlil olunur, qərarlara ağacıdır. C variantı proqnozlaşdırmadır. D variantı Sinkfeindir. Refleksiya etmək üçün istifadə olunan, bəli, bu 3-2-1-dir. 29. Sinektika iş üsuluna aid olanı biz tapmalıyıq. Sinektika müxtəlif cinsli elementlərin birləşməsidir. İki qrupa bölünürlər. Qrup şəklində problem həll edirlər. Əşya hadisə anlayışı müqayisə edib oxşar fərqli cəhətini müəyyənləşdirməyi Venn diaqramıdır. B variantı anlayışın çıxarılmasıdır. Sinektika, bəli, elə dediyim ifadə, qrup şəklində problem həll etmə bacarığını inkişaf etdirir. Şəxsi konseptual anlayış harada görürsünüzsə bu müzakirə xəritəsidir. Daxili xarici qrup harada görürsünüzsə bilin ki, akvariumdur. 30. Müzakirə xəritəsi iş üsuluna aiddir. Bəli, bax, bayaq dedim. Dedim, şəxsi konseptual harada görürsünüzsə, bilin müzakirə xəritəsidir. Şagirdə şəxsi konseptual anlayışını qurmağa, ideyalarını əsaslandırmağa imkan verir. B simulyasiyadır. C variantı aksiyondur. D variantı sağ qalmadır. E variantı, deməli, anlayışın çıxarılmasıdır. Debata aid olanı tapmalıyıq 31-ci testimizdə.
Qruplara bölünürlər. Təsdiq qrupu öz mövqeyisini argumentlə əsaslandırır. Təkzib qrupu da eyni ilə. Bəli, bu debatdır. Qruplara bir-birinin işlərini nəzərdən keçirmək, fikir bildirmək imkanı verən bizim karuseldir. Müsbət mənfi tərəfi təhlil edən bizim qərarlar ağacıdır. D variantı bir bölü daxili xarici qrupda akvariumdur. Simulyasiya və rollu oyun iş üsuluna aiddir. Baxaq, xəyali bir situasiyanı canlandıraraq mövzunun daha dərindən öyrənilməsini təmin edir. Bəli, doğrudur. B variantı anlayışın çıxarılmasıdır. C variantı ziqzaqdır. D variantı deməli beyin həmləsidir. E variantı da sağ qalmadır. 33. Verilənlər arasında hansı iş üsulu yoxdur? Deməli, şagirdlər arasında əməkdaşlıq ünsiyyətin formalaşmasına imkan verir. Əməkdaşlıq, ünsiyyət bu karuseldə də var, qərarlar ağacında da var. Təqlid etmək, idarə etmək kimi bacarıqlar formalaşdırsa da, əsaslandırma bacarığı formalaşdırmır. Bax, bu rollu oyundur. Təqlid edirlər də, təkrarlayırlar, rola giriblər. Refleksiya aparmaq üçün 3-2-1 əlverişlidir. Problemin səmərəli həll yolunu müəyyənləşdirməyə xidmət edəndə qərarlar ağacıdır. Burada əşyaların qeyri-adi istifadəsi ilə bağlı heç nə yoxdur. 34. Müəllim tərəfindən lövhədə və ya iş fərəqində dairə çəkilir. Onun mərkəzində yazılmış anlayışla bağlı sözlər, ifadələr söyləmək şagirdlərə tapşırılır. Və şagirdlər də bu elə klasterdir. Klaster. Şagirdlər də bu klasterdə bir hörümçək toru əmələ gətirirlər, şaxələndirirlər. 35. Bu iş üsulunda müəllim kağıza mövzuya uyğun bir fikir yazır. Sonra şagird öz fikrini əlavə edib, vərəqi sol tərəfdəki sinif yoldaşına ötürməlidir. O da öz növbəsində bu fikrə yeni mülahizə əlavə edib, vərəqi digər yoldaşına verir. Şagirdlərin yoldaşlarından geri qalmamaq hissini gücləndirir. Müəllimə imkan verir ki, mövzunun hər bir şagird tərəfindən mənimsənilməsini, hər bir kəsin nə dərəcədə iştirak etdiyini müəyyənləşdirsin. Beyin həmləsi texnikası ilə həyata keçirilir. Bunlar hansı iş üsuluna aiddir? Müəllimlər, bu aiddir. Dəyirmi masa. Dəyirmi masa iş üsuluna. Amma qeyd edim ki, dəyirmi masa imtahanda sizə düşməyəcək. Bu, yəni proqrama aid, proqrama daxil deyil. Dəyirmi masadır, sağ qalmadır. Bu üsul nisbətən iri həcmli əsərlərin mətni üzərində iş zamanı aparılır. Vaxtdan səmərəli istifadəyə şərait yaradır, əməkdaşlıq vərdişlərini inkişaf etdirir. İş tədqiq olunacaq mətn hissələrə bölünüb nömrələnməklə başlanılır. Bu ziqzaqdır. Bəli, ekspert qruplar, ana qruplar, yəni doğma qruplar sonra birləşdirirlər bildiklərini. 37. Uyğunluğu müəyyənləşdirmək lazımdır. Baxaq. Klaster şagirdlərin bir mövzu, hadisə, xüsusiyyət haqqında artıq mövcud olan biliklərini aktivləşdirir. Bax, aktivləşdirmək, mövcud olan biliyi aktivləşdirmək klasterdir. Bütün sinfi aktiv şəkildə saxlamaq karuseldir. Venn diaqramı daha çox bəli riyaziyyatda, məntiqi məsələlərin həlli üçün, çoxluqların həlli üçün istifadə olunur. Bu da doğrudur. Anlayışın çıxarılması həm də keçinənlərin anlama dərəcəsini yoxlamağa imkan verir. Bu da düzdür. Hər hansı bir əşya hadisənin xüsusiyyətini tapmaq da aksiyondur. Hamısı düzdür. Doğru da doğru. 1-2, yanlış da yanlışımız yoxdur və cavab C variantı. 4-1 KH üsulunun üstünlüklərindən deyil. Yaradıcı düşüncəni aktivləşdirir, yeni fikirlər formalaşdırır, yeni həll yolları tapmaq üçün çox faydalıdır. Hər hansı işə başlamazdan deməli, öncə hazırlıq və ya qərar vermə mərhələsində əhəmiyyətlidir. Tədqiqat layihələrində bir çox problemlərin həllində yaradıcı düşüncəni stimullaşdırır. Bəli, bunlar hamısı 4M1KH-ın üstünlüyüdür. 4 üstünlüyü var idi. Amma qərar qəbul edərkən səbəbləri müəyyənləşdirmək üçün faydalı olması belə bir üstünlüyü yoxdur. Cədvələ əsasən uyğunluğu müəyyənləşdirmək lazımdır.
Deməli. Əşyaların qeyri-adi istifadəsi yaradıcı təfəkkürü inkişaf etdirən vasitədir. Bu doğrudur. Dəyərli masa metodunun əsas prinsipi suala verilən cavabdan yeni sual çıxarmaqdır. Bu yanlışdır, çünki bu dəyərli masa yox, Sokrat dialoqudur. İnsident üzərində iş metodu səmərəli mütaliə və təfəkkürün inkişafı üçün interaktiv qeyd etmə sistemidir. Bu yanlışdır, çünki bu insident yox, insert iş üsulundadır. Akvaryum daxili xarici qruplarla müzakirə təşkil etmək üçündür. Bu da doğrudur. Doğru da doğru 1, yanlış da yanlış olacaq 3. 1-3 A variantı. 40-cı sualımız. Bu strategiyada fəaliyyətin icra ardıcıllığına görə şagirdlər ilk mərhələdə fərdi şəkildə sualları cavablandırıb, münasibət bildirib, daha sonra qrup halında birləşirlər və bir neçə dəqiqədə bir dəfə, hər dəfə daha doğrusu, qrup ölçüsünü iki dəfə artırıb, getdikcə daha geniş söhbət qrupları yaradırlar. Düşün, paylaş, görüş texnikasından da istifadə edirlər. Topalanırlar da bir yerinə, bir yerə. Bu cür bu qar topasıdır. 41. Sual işarəsinin yerinə nə yazılmalıdır? Problem həll etmə, dinləyib anlama, oxuyub anlama, layihələrin hazırlanması. Bunlar hamısı aiddir bizim qızıl dairə iş üsulumuza. Bəli, qızıl dairə. Dinləyib anlama, oxuyub anlama. Gördünüzsə, birinci söhbət qızıl dairədən gedir. Verilənlərdən birində müzakirə texnikasından istifadə olunur. Müzakirə, yenə də deyirəm, bax, qrupla işlərdə daha çox, kollektiv işlərdə, kollektivdə yox da elə qrupla işlərdə olur. O müzakirə var sinektikada. Mən kiməm də yoxdur müzakirə, qeyri-adi istifadə yoxdur, insertdə hərə özü üçün işdir. Karuseldə də müzakirə yox, yoldaş qiymətləndirməsi var. Cavab olacaq sinektika. 43. Bu texnologiya şagirdlərin işarələr sistemindən istifadə edərək mətni anlamaq, mətnə dair malik olduğunu məlumatları yoxlamaq. Və işarələr sistemi görürsünüzsə, söhbət nədən gedir burada? İnsertdən, bəli, qeyd etmə sistemindən. 44. Verilənlərdən biri yaradıcı təfəkkürün inkişafına yönəlib. Yaradıcı təfəkkürü inkişaf etdirən, onlar, bax, bizim proqnozlaşdırmadır, əşyaların qeyri-adi istifadəsi üsuludur. Bunlar hamısı yaradıcılığa əsaslanan üsullardır. 45. Hansı üsul refleksiya aparmağa, metakognitiv biliyi formalaşdırmağa kömək edir? Bu 3-2-1-dir. Sonra bir bölgədə də formativ qiymətləndirmə üçün də istifadə edirlər. Axı, mən nə öyrəndim sonda? Bax, bu da refleksiyada müəyyən qədər rola sahibdir. 46. Müəllim şagirdlərə Nizami Gəncəviyə aid bildiklərini alt-alta siyahı şəklində yazmağı tapışır. Bildirir ki, yazdıqlarınızın dəqiq olmasına fikir verməyin. Dərsin gedişatında düzəlişlər edəcək. Sonra şagirdlərə mətn paylanılır. Onlara əvvəlcədən təqdim etdiyi qeyd etmə sistemindən istifadə edərək oxumaq tapışırılır. Şagirdlər təqdim olunan qeyd etmə sisteminin əks olunduğu cədvəldə öz qeydlərini yazırlar. İlk məlumatla mətni oxuduqdan sonra əldə etdikləri məlumatlar müzakirə və müqayisə olunur. Bu bizim olacaq insert qeyd etmə sistemimiz. Insert. Yəni olduğu kimi insertin açılışıdır. Baxın, burada verilib də qeyd etmə deyir sistemi. 47-də bu üsul müzakirə texnikası ilə keçirilir. Proses zamanı danışanın ifadə etdiyi fikirdən çıxış edərək sual verilir, yeni müzakirə başlanılır. Verilən cavabdan yeni sualın çıxarılması Sokrat dialoquna aiddir. 48. Bu strategiyaya şagirdlərin bildikləri informasiyaları digər şagirdlərlə bölüşərək bir-birlərini məlumatlandırmaq aid olunur. Bu bir neçə üsulda var. Bax, bildiklərini digər şagirdlərlə bölüşmək zigzagda da var, qar topasında da var. Bir neçə üsulda var. Burada proqnozlaşdırmadır, insidentdir, klasterdir. Belə bunlarda yoxdur. Amma qar topasında var. Çünki fərdi başlayırlar, sonra get-gedə cütləşirlər, sonra get-gedə qrup saylarını iki dəfə artırırlar. 49. Bu üsulda problemi təklif edən tərəf özü problemin həlli yolundan
birini seçir. Bunu da az önce mən səsləndirdim. Bu sinektikadır. İki qrupa bölünürlər. Düzdür, problemi həlli yolunu qarşı tərəf verir, amma seçən yenə də sinektika olur. Daha doğrusu seçən yenə problemi irəli sürən tərəf olur. Şagird oxuduğu iki əsərin oxşar fərqli cəhətini hansı üsul vasitəsilə müəyyənləşdirəcək? Əlbəttə ki, müqayisə, bizim Venn diaqramı əvəz olunmazdır müqayisə etmək üçün. Həm şagirdlərə düşüncələrini siniflə bölüşmək imkanı verən, həm də onlara dərs zamanı hərəkət edə bilmək imkanı verən əyləncəli bir fəaliyyətdir. Bu bizim sinif küncləridir. Sinif künclərində 3 dənə küncə müəllim razıyam, razı deyiləm, əmin deyiləm yazır və şagirdlər öz fikirləri ilə bağlı cavablarını bu künclərə toplaşmaqla verirlər. Aksiyon üsuluna aid fikirlərdən biri doğru deyil. Deməli, əşya hadisələrinin xüsusiyyətini öyrənib dinləyib anlama bacarığının inkişafı üçün istifadə olunur. Bu düzdür. Yalnız hadisə və əşyanın xüsusiyyətlərini tapmağa xidmət edir. Bu üsuldan istifadə çevik düşünmə tələb edir. Ümumiləşdirmə nəticə çıxarma səmərəlidir. Fikirləri ümumiləşdirmək üçün də istifadə olunur. Verilən fikirləri ümumiləşdirib xüsusiyyət tapırıq. O heç ümumiləşdirmə var. Amma burada nəticə çıxarmaq yoxdur. Ümumiləşdirib hər hansısa bir şeydə nəticə çıxarmaq yoxdur. Bax, deyil, aksiyona aid deyil. Şagird müxtəlif kreativ ideyaları bir yerə gətirməyə, problemin həlli yollarını tapmaq istəyir. Hansı üsuldan istifadə eləsin? Beyin həmləsindən istifadə eləsin. Bəli, müxtəlif kreativ ideyaların bir araya toplanmasında rola sahib olan beyin həmləsidir. Sual işarəsinin yerinə yazıla biləcək ifadəni müəyyənləşdirin. Dinləyib anlama bacarığı inkişaf etdirmək istəyir. Nəticə çıxarma, ümumiləşdirmə bacarığı inkişaf etdirmək istəyir. Sual tərtib etmə, fikir əsaslandırma bacarıqları inkişaf etdirir. Nə götürərik bunun cavabını? Debat, bəli. Debat. 55. Bibə üsulunun məqsədini müəyyənləşdirin. Problemin həlli yollarını müəyyənləşdirmək. Problem həll etmə yoxdur axı Bibədə. Bibədə problem həll etmə yoxdur. Refleksiya bacarığı bəli, axı formativ qiymətləndirmədə də istifadə olunur Bibə. Yaradıcı təfəkkür yoxdur Bibədə. Beyin həmləsində var yaradıcı və s. Mövzu barədə sual verirlər, düzdür, ikinci sütunda. Bax, 2-4 Bibəyə aiddir. Cavab D variantı. 56. Qərarlar ağacı hansı ardıcıllıqla tətbiq edilməlidir? Burada da ardıcıllığı düşünürəm ki, siz yaza bilərsiniz. Problemi birinci qoyuruq. Sonra beyin həmləsi ilə mümkün olan həll yolları, ideyalar müəyyənləşdirirlər. Həmin həll yollarının müsbət mənfi tərəflərini müzakirə edib, seçimlərini daraldıb 3 həll yolu saxlayırlar. Həmin 3 variantdan birini seçirlər və reallaşdırılacaq planı cızırlar. Ən sonda qərarı qiymətləndirib, əsaslandırırlar A variantı. 57. İstənilən mövzu ilə bağlı anlayış və ya hadisə qeyd olunur. Verilən sualla bağlı xüsusiyyətlər müəyyənləşdirilir, qeyd olunur. Deduksiyaya əsaslanır. Deduksiya nədir? Ümumidən xüsusiyə. Deməli, buradan ümumi nəsə verilib, biz ona aid xüsusi bir nümunələr gətiririk, ipucuları gətiririk və bilikləri sistemləşdirmək kimi bir üstünlüyü də var. Bəli, bu bizim klasterimizdir, şaxələndirmə. İnduksiyaya əsaslanan anlayışın çıxarılması da deduksiyaya əsaslanan klasterdir. Müəllim lövhədə işləməyən dişləməz atalar sözünü yazır. Uşaqlara tapşırır ki, bu atalar sözünə aid fikirlərini qeyd etsinlər. Hansı üsuldur bu? İşləməyən dişləməz atalar sözünü yazır. Uşaqlara da tapşırır ki, bu atalar sözü ilə bağlı fikirlərini qeyd etsinlər. Bax, bunu biz klasterdə də edə bilərik. Yəni, klaster yoxdur variantlarda. Eyni zamanda beyin həmləsində də bununla bağlı fikirlərini, fərziyyələrini söyləyəcəklər, qeyd etmiş olacaqlar, hər ikisinə aid götürə bilərik. İstənilən mövzu ilə bağlı anlayış və hadisə qeyd olunur, verilən sualla bağlı açar sözlər soruşulub, qeyd olunur. Bilikləri sistemləşdirmək, bunu da bayaq dedik də, dedik ki, bu klasterdir. 60.
Venn diaqramına əsasən sual işarəsi ortadadır. Yəni biz simulyasiyanın rollu oyunu hər ikisinin ortaq cəhətini götürməliyik. Hər ikisində müzakirə texnikasından istifadə. Xeyr, burada müzakirə texnikası yoxdur. Burada canlandırmadır, səhnələşdirmədir. Beyin həmləsi də yoxdur burada. Hadisə çıxış edilən mövqeydən qiymətləndirilir. Yalnız humanitar fənlərdədir. Xeyr, niyə ki? Texniki fənlərdə də istifadə oluna bilər. Şagirddə problem həll etmə, xeyr, problem həll etmə də yoxdur. Bəli, hər ikisində hadisə çıxış edilən mövqeydən qiymətləndirilir. Baxın, simulyasiyada öz mövqeyindən bu hadisəni qiymətləndirir. Rollu oyunda da başqasının gözündən bunu qiymətləndirib oynayır. Yəni, nəticədə hər ikisi müəyyən bir mövqeydən qiymətləndirir, ortaq cəhətdir. 61. Uyğunluğu deyir, müəyyənləşdirin. Şagirdlər bir-birindən zəif və güclü tərəflərini öyrənə bilərlər. Şagirdlərdə tənqidi, müzakirə bacarığı, yoldaş qiymətləndirməsi, etikası formalaşır. Bu, akvariuma aiddir. A variantı. Çünki xarici dairənin iştirakçıları daxili dairənin iştirakçılarını müzakirə etməsini qiymətləndirir. Şəxsi konseptual anlayış dedim. Harada görürsünüzsə götürün müzakirə xəritəsini. Oxumağa ihtiyacı yoxdur. Beyin həmləsinin bir növüdür. Burada da müxtəlif fikirlər toplanılır, izahat, değerlendirme, suallara icazə verilmir. Sinifdə şagird sayı az olarsa, sinfin fiziki quruluşu imkan verərsə, kiçik qruplar şəklində yox, bunu bütün siniflə də aparmaq olar. Deməli, qaldı C ilə D. Bu beyin həmrəsinin bir növüdür. Bu dəyirmi masadır və bütün siniflə aparmaq olar. Bu da dəyirmi masadır. Yəni C ilə D. C ilə D-ni dəyirmi masaya 1-ə, 1CD, müzakirə xəritəsi 2B, 3A. 1CD, 2B, 3A. Aha, C variantı olar. Müəllim şagirdlərdə dərsin əvvəlində mövzuya maraq oyatmaq, onların nəyi yaxşı, nəyi pis bildiklərini aydınlaşdırmaq istəyir. Hansı üsuldan istifadə eləsin? Dərsin əvvəlində motivasiya məqsədi ilə biz beyin həmləsindən, biböydən, nə bilim, klasterdən, bax bu üsullardan istifadə eləyə bilərik. 63, elə anlayışın çıxarılmasından da istifadə etmək olar. İş sularına aiddir, cədvəli tamamlayın. Şagirdlərdə məntiqi və tənqidi təfəkkürü inkişaf etdirir. Üsul tətbiq edilərkən şagirdə problemin həlli üçün yollar təklif edilməsi tapşırılır. Problemi həll etmək üçün yollar tapırlar, həll yolları. Məntiqi tənqidi təfəkkür inkişaf etmiş olur. Metod olaraq sosial psixoloji motivasiya. Bax, sosial psixoloji harda görürsünüzsə, bilin ki, söhbət sinektikadan gedir. Kollektiv intellektual fəaliyyətin nəticəsində tənqidi yaradıcı təfəkkür inkişafına yönəlib. Bax, bu sinektikadır. Nəyinsə tərif və xüsusiyyətlərini təhlil edib, onun nümunə qeyri nümunələr. Bax, bu nümunə qeyri nümunə, sinonim, antonim. Bunlar Fourier modelində özünü göstərir, Fourier modeli. Bu problemin həlli yollarının təklif edilməsi də qərarlar ağacındadır ki, orada artıq səmərəli həll yolunu seçib götürəcəklər. Deməli, bir qərarlar ağacı, iki oldu sinektika, üç oldu Fourier modeli. Aha, B variantı. 64 da bizim sonuncu testimizdir. Aşağıdakılardan biri rollu oyun texnikası ilə həyata keçirilir. Təbii ki, rollu oyun simulyasiyanı götürə bilərik ki, burada da səhnələşdirmə, canlandırma, amma öz qərarı əsasında, özünə uyğun şəkildə oynayır bunu. Yəni, özünü canlandırır sanki. Bu bizim iş sulları. Sağ olun. Növbəti izahlarda görüşənə qədər.